Əvvəllər evlərdə bu söz çox eşidilirdi. Uşaqlar, sakit qalın, televizora baxıram. İndi bu bizə qəribə gəlir, amma bir vaxtlar televizor sadəcə xəyal idi. İnsanlar səsi ötürməyi öyrənmişdi, amma görüntü hələ də yerində qalırdı. Hamının ağlında eyni sual var idi. Əgər səsi göndərə biliriksə, bəs niyə görüntünü göndərməyək? 20-ci əsrin əvvəllərində dünya sürətlə dəyişirdi. Elektrik evlərə girirdi. Radio insanları bir səs ətrafında birləşdirirdi. İnsanlar artıq uzaqda baş verənləri eşidə bilirdi. Amma görmək hələ mümkün deyildi. Radio xəyallı danışırdı, amma şəkli yox idi. Alimlər və mühəndislər bu problemin üzərində düşünməyə başladılar. Görüntü nədir? Əslində, görüntü işıqdır. İşığı elektrik siqnalına çevirmək mümkündürsə, bəlkə onu da tel ilə göndərmək olardı. Problem böyük idi, amma maraq daha böyük idi. İlk cəhdlər bugünkü televizora heç bənzəmirdi. Mexaniki sistemlərdən istifadə olunurdu. Dönən disklər, deşikli metal lövhələr, titrəyən lampalar, bunlar daha çox qəribə maşınlara oxşuyurdu. Amma məqsəd aydın idi. Görüntünü hissələrə bölmək və uzağa ötürmək. Bu sahədə önə çıxan adlardan biri John Logie Baird oldu. O, 1920-ci illərdə ilk dəfə hərəkətli görüntünü uzağa ötürməyə nail oldu. Gördüyü şeylər çox bulanıq idi. Təsvir zəif idi, amma bu bir başlanğıc idi. İnsanlar ilk dəfə ekranda hərəkət edən bir üz gördü və bu hər şeyi dəyişdi. Eyni dövrdə başqa bir cəbhədə fərqli bir inqilab baş verirdi. Elektron televizorun əsasını qoyan Philo Farnsworth adlı gənc bir ixtiraçı idi. O mexaniki hissələri kənara qoydu və tam elektron sistem üzərində işləməyə başladı. Bu, televizorun gələcəyini müəyyənləşdirən addım idi. Farnsworthun sistemi görüntünü elektron şüalar vasitəsilə oxuyur və ekranda yenidən yaradırdı. Bu texnologiya daha sabit, daha aydın və daha sürətli idi. Məhz bu yanaşma sonradan bütün dünyada standart halına gəldi. Televizorun kütləvi şəkildə yayılması isə İkinci Dünya müharibəsindən sonra başladı. Müharibədən çıxan dünya informasiya acığı yaşayırdı. İnsanlar xəbərləri görmək istəyirdi. Televizor evlərin mərkəzinə yerləşdi. Ailələr axşamlar bir ekranın qarşısına toplaşmağa başladı. Televiziya siyasəti dəyişdi. Mədəniyyəti dəyişdi. Gündəlik həyatı dəyişdi. Liderlər artıq təkcə danışmırdı, görünürdü. Hadisələr sadəcə izah olunmurdu, göstərilirdi. Dünya kiçildi, çünki dünya artıq evin içində idi. Zamanla televizorlar rəngləndi. Qara, ağ ekranlar tarixə çevrildi. Uzaq ölkələr, fərqli mədəniyyətlər, canlı yayımlar bir düymə məsafəsində idi. Televizor sadəcə texnologiya deyildi. Yeni bir pəncərə idi. Sonra pult icad olundu. İnsan ilk dəfə yerindən durmadan dünyanı dəyişməyə başladı. Kanallar artdı, seçim çoxaldı. Televizor artıq tək səsli pəncərə deyil, həm də əyləncə mərkəzi idi. Bugün televizor dedikdə nazik ekranlar, yüksək keyfiyyətli görüntü, internet bağlantısı ağla gəlir. Amma bütün bunların arxasında bir vaxtlar mümkün olmayan bir sual dayanırdı. Görüntünü necə göndərmək olar? Televizorun hekayəsi texnologiyanın yox, insan marağının hekayəsidir. Görmək istəyi, bilmək istəyi və dünyanı olduğu kimi izləmək arzusu. Bir zamanlar titrəyən, bulanıq görüntülərlə başlayan bu yol, bugün milyardlarla insanın eyni anda eyni görüntüyə baxdığı bir dünyaya çevrildi. Və hər dəfə ekranı açanda əslində bir ixtiranın tarixini də açmış oluruq. Kanalımıza abunə olmağı, videoları bəyənməyi unutmayın.